have the suicide bomber there and the targets there. It's in Tamim, it's in Eastern. Tebligat mahiyetli videoların birinde IŞİD Mosul'da intihar hücumunu nümayiş ettirip تلو بأخمص أقدامهم سفاسف الحياة البالية. London'da yerleşen Beynəlxalq Radikallaşma Mərkəzindən Charlie Winter bu qrupun media təşəbbüslərini izləyir. İslam utopiyasından müharibə keçiddə ciddi dəyişiklik müşahidə olunur. IŞİD'in ərazilərini itədiyi göstərilən videolar həm də ərazilərə müdafiəsini düşmən üçün bahalaşdırır. This video, and videos like it. İslam dövləti də artıq əraziləri ələ keçirərkən videolar daha çox xəlifət ideyası kimi utopik xəyallara əsaslanırdı. Videolarda daha az döyüşlər və əsasən dinç ərazilər nümayiş etdirilirdi. 2014-cü ilin video görüntülərində Britaniya döyüşçülərinin müsəlmanları Suriyə və İraqa səfər etmək üçün onları qane etməyə çalışdıqları nümayiş etdirilib. Qrup indi də xarici döyüşçüləri sıralarına cəlb etməyə çalışır. Amma fərqli yollarla. Onlar artıq insanları İraq və Suriyaya mühacirə etməyə çağırmır. Deyir ki, vətənlərinizdə qalın. Oradan hücumlar həyata keçirin. Fransa, Almanya və Türkiyə daxil edilməklə IŞİD yaxın şərqdən kənarda da terror hücumlarına əl atıb. Eyni zamanda İslam xilafəti xülyaları da zəifləməyə başlayıb. Onların təbliğat müstəvisi məhdudlaşıb. Koalisiya qüvvələri də təbliğatçılara hücum edir. Qrup dörd tərəfdən dağıdılır. IŞİD'in utopist ideyaları hələ də davam edir. Son videoların birində terror qrupunun Suriyanın Raqqa şəhərindəki ictimai xidmətlərindən bəhs edilir. Hətta gülümsəyən polis işçiləri göstərilir. The tone of it is interesting though. Videonun tonu belə maraqlıdır. Bu yaşanmamış nostalgiyanı göstərir. Hətta Raqqa kimi istehkamlarında onlar mənəvi baxımdan sarsıldıqda onlar bu videolara baxıb IŞİD dövrünü yada salacaqlar. When their morale is flagging, they can look to these videos and think, "Oh, that's how it was back in the day when the Islamic State was territorially coherent." Winter'ın dediyinə görə IŞİD hələ də ciddi zorakılıqlar əl atır. Lakin qrupun son videolarının nadir hallarda yayılması onun mediada zəifləyəcəyinə işarədir.